BMT Təhlükəsizlik Şurası İsrail-Həmas müharibəsinin başlamasından bəri ilk qətnaməsini qəbul edib. Şura İsrailin hücumları zamanı artan mülki əhali itkisi və humanitar böhranın həlli üçün Qəzada təcili və uzun müddətli humanitar fasilələr verməyə çağırıb. 15 üzvdən ibarət şurada 12 nəfər qərarın lehinə səs verib. Birləşmiş Ştatlar, Böyük Britaniya və Rusiya isə bitərəf qalıb. Birləşmiş Ştatlar və Böyük Britaniya qətnamənin Həmasın oktyabrın 7-sindəki hücumunu pisləməməsi, Rusiya isə humanitar atəşkəs tələb edilmədiyi üçün bitərəf qalıb. Buna baxmayaraq, Maltanın irəli sürdüyü qətnamə şuranın əvvəlki ciddi fikir ayrılıqlarını aradan qaldıra bilib. Qətnamə şuranın Qəzzada baş verən böhranla bağlı hərəkətə keçməsi üçün ilk mühüm addımdır. Bu, Fələstin ərazilərindəki vəziyyətlə bağlı 2016-cı ildən bəri ilk qətnamədir. Belə ki, bu böyük addımdır və yekun səsi əldə etmək üçün müxtəlif şura üzvləri bir sıra güzəşlər etdi. Bununla belə bütün tərəflər üçün məcburi olan beynəlxalq humanitar hüququn aydın həyata keçirilməsi üçün şuradakı çağırışlar və tələblər digər vacib bəndlərin daxil olduğu bütün qətnamənin ən mühüm müəyyən edici operativ bəndlərindən biri ola bilər. Buna diqqət yetirilməlidir. Vurğulamaq istədiyim ikinci məqam şuranı bir araya gətirən Qəzzada uşaqların ümidsiz taleyidir. Uşaqların dağıntılar altında qaldığı və onları çıxarmaq üçün axtarış xilas etmə qruplarının göndərilə bilməməsi ilə bağlı səhnələr hamımızı narahat etdi. Artıq 5000 uşaq həyatını itirib, bu ağılsızlıqdır. Düşünürəm ki, uşaqlara qarşı bu davranış onların və o cümlədən Qəzzada saxlanılan girovların azad edilməsi şuranı həqiqətən bir araya gətirdi. Has really brought the council together.